vətən müharibəsi aparır. İşğaldan ərazilərimizi bir-bir azad edirlər. Qələbəyə günbəgün yaxınlaşırıq. Amma ermənilər bizim şəhərlərimizi xaincəsinə raket atəşində tuturlar. Nə qədər dinc insan həlak olur. Onların arasında bizim yaşlılarımız da var. Mən inanıram ki, bizim əsgərlərimiz ermənilərin cəzalarını verəcəklər. Həm də onlar qadınlar və uşaqlar da müharibəyə cəlb edirlər. Yəni, onlar bu vəziyyətə düşüblər. Amma bizdə isə ancaq igid əsgərlərimiz döyüşür. Bizim əsgərlərimiz onlara diz söhtürürlər. Qələbə bizimdir, Qarabağ Azərbaycandır.